memurlar insanları kabul eləməyə kabul eləmirlər, dertlerini dinləmirlər. Ancaq və ancaq rüşvətinə. Rüşvət, uğurlu, korrupsiya baş alıb gedir. Bunu hamımız bilirik. O korrupsiyaya qarşı mübarizə məsələsi də elə belə gözdən pərdə açmaq, cəmaatı aralatmaqdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdən mən Şamoyumin sizinləyəm. Bugünkü qonağım isə noyabrın 19-unda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında keçirilən aksiyada iştirak edən narazı vətəndaş Ənvər Aramalızadədir. Ənvər müəllim, xoş gördük sizi. Sağ olun, Allah sizə kömək olsun. Təşəkkür edirəm. Ənvər müəllim, bildiyiniz kimi noyabrın 19-unda hər kəs kimi siz də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bir qrup sayda insanla bir yerdə etiraz aksiyası keçirirdiniz. Evet. Nə idi sizin problemləriniz? Sizi bu aksiyaya getməyə vadar edən səbəblər nədir? Məni aksiyaya vadar edən səbəb çoxdur. Əsas səbəb ondan ibarət ki, o, mənim şəxsən götürəndə öz problemim elə də böyük problemim yoxdur. Əlim sağdır, ayağım sağdır. Bir təhər yaşayıram, dolanıram. Lakin bizə bu zəfər sevincini yaşadan ki, qazilər var, şəhidlər var. Baxar, o şəhidlərimizin qanı qurumayıb. Mən orada da dedim sözümü. Bu qazilərə göstərilən qayğı məni narahat edir. Bax, birinin əli yoxdur, birinin qıçı yoxdur, birinin qolu yoxdur. Bax, onların təqaidlərini kəsiblər. Bura qədər veriblər, burada kəsiblər. Yaxşı, bu təqaidi təyin edən kim idisə, yəqin ki, rüşvət alıbdımı, qohumluq edibmi, dostluğuna, nə isə bu təqaidi təyin ediblər. Gitsinlər, onunla haqq hesabı çəksinlər də və bu yazıq cəmaat bəs yazıq deyilmi? Mən onlardan ötürü çıxmışdım, mən onları dəstəkləməyə çıxmışdım. Yəni, özünüzün sırf şəxsi probleminiz... Şəxsi problemim elə sizin probleminizdir, hamımızın problemi, bəli, millətin problemidir. Vəssalam. Aksiyada siz şeir oxuyursunuz, bu şeir bütün sosial şəbəkədə yayılıb, YouTube, evet, kanallarında yayılıb. Sizi bu şeir oxuduğunuz vaxtı, dediyiniz vaxtı polislər maşına mindirirlər. Sizə hər hansı ümumiyyətlə təziklər göstərildi? Maşına mindirib hara apardılar sizi? Bu polislər ki, maşına mindirirdilər, onlarda bir balaca kobudluq var idi. İmkan vermirdilər adam ağzını açıb söz desin. Gördünüz, orada mən tələm-tələsik dedim ki, sözümü heç olmasa axıra çatdırım. Hətta axırda qoymadılar, danışmağa qoymadılar. Amma apardılar 27-ci polis bölməsinə, Yasamar rayonu. Orada mənə heç bir təzik göstərmədilər. Orada çox hörmətlə qarşıladılar, çox hörmətlə. Yəqin ki, tanıyırdılar nədirsə, çox hörmətlə qarşıladılar. Yəni, polis bölməsində mən heç bir təzik görmədim. Sadəcə olaraq belə adi söhbətlər edib yola saldılar. Özləri də gətirib yola saldılar. Ənvər müəllim, aksiya zamanı şeir deyirsiniz. Bu şeirdə millətin ac yoxsul olduğunu qeyd edirsiniz. İnsanların əksəriyyətinin ac olduğunu söyləmək olarmı? Yəni, hər kəs mi sizcə az yoxsulluq? Ümumiyyətlə, ölkədə yoxsulluğun səviyyəsini nə dərəcədə qiymətləndirirsiniz? Mən sizə deyim ki, bu cürə varlı respublikada bizim yeraltı, yerüstü sərbətlərimiz boldur. Maşallah. Əgər bunu əhali dəyərincə istifadə eləsələr, hamı belə xan kimi yaşayar, bəy kimi yaşayar. Amma təəssüf ki, Azərbaycanın, mən deyim ki, 80% yoxsul vəziyyətindədir. Bu mənim fikrimdir. Şəxsən mənim, bəli, fikrim. 80% yoxsul vəziyyətindədir. Bu dəqiqə baxın, burada zibil yeşikləri var. Zibil yeşiklərindən çörək yığıb yeyənlər var. Amma hökumət insanların yaxşı yaşadığını bəyan edir. Azərbaycan televiziyaları elə təbliğ edir ki, sanki insanlar dünyanın ən gözəl sosial rifah şəraiti olan ölkədə yaşayırlar. Mən sizə deyim ki, hökumətin dediyi sözlərin 80% yalandır. Yalanla doyuzdururlar bu milləti. Yalanla doyuzdururlar bu milləti. Bu insanların yoxsullaşmasına səbəb kimləri görürsünüz? Kimləri günahkar hesab edirsiniz bu məsələdə? Səbəb başda oturanları.
ancaq və ancaq öz ciblərini doldururlar. Millətin qayğısına qalmırlar. Bəs o vəzifədə oturanlar, o məmurlar, hamısı ondan ötürü oturub ki, orada bu millətə qayğı göstərsinlər, cəmaata qayğı göstərsinlər. Əgər bu cəmaat olmayandan sonra, millət olmayandan sonra o məmur kimə lazımdır, nəyə lazımdır? Kim keçir vəzifəyə, başlayır yeməyə. Yeyir, doymur da. Nədir buna səbəb? Niyə doymurlar? Bu insan azgözlüyünün səbəbidir, yoxsa yaradılan mühitin səbəbidir? Bu niyə insanlarımız, daha doğrusu məmurlar bu qədər azgözlüyə edirlər, bəzi məmurlar? Səbəbini mən deyə bilmərəm, səbəbi nədir? Azgözlüyüdür da. Məsələn, şəxsən mən 45 il müəllim işləmişəm, bir uşaqdan bir konfet almamışam ki, bu rüşvət sayılır. Mən də işləmişəm də, 45 il müəllim işləmişəm. Bəli. Amma yəni ki, bunu mən demirəm. Siz özünüz, mənim şagirdlərim, hamısı, bax, onlardan söhbət eləyə bilərsin. Mən 45 il bir uşaqdan bir dənə konfet almamışam. Ki, rüşvət sayılır. Amma indi belədir də, pula hərisliyidir. Bugün müəllim kimi pensiyanız nə qədərdən verməlim? Sizi qani edirmi bugünkü bahalaşma ilə, bugünkü qiymətlərlə? 333 manat təqaüd alıram, 333 manat. 80 manat da müharibə veteranı kimi, yəni mən də qaziyəm. Birinci Qarabağ müharibəsində iştirak etmişsiniz? Birinci Qarabağ müharibəsinin iştirakçısıyam. Özdə baş leytenant rütbəsi ilə rota komandiri vəzifəsində çalışmışam. 2 il yarım, 2 dəfə yaralanmışam. Amma şükür Allaha, yenə də məni qan edir. Elə hamı mənim kimi dolansa bəsdir, heç demək. Amma mən öz dərdimi danışmıram, sizə qurban olun. Mən millətin dərdimi, millət acınacaqlı vəziyyətdədir. Hamısı da millət adından danışır. Aksiyada polislərin orada iştirakçılara qarşı göstərdiyi hərəkətləri necə, sizi bir vətəndaş kimi qani etdi mi? Mən elə gəl ki, o polislər də bizim övladlarımızdır hamısı. O polislər də yaxşı başa düşürlər. Sadəcə onları ona təhrik edənlər var. Öz vəzifələrini yerinə yetirirlər. Əvvəlki güclü təzyiq yoxdur polislərdə. Əvvəl məsələn məni tuturdular, döyürdülər, incidirdilər. Amma bu dəfə məsələn elə incitmək söhbəti olmadı. Sadəcə onları apardılar, bir qədər söhbət elədilər. Yola saldılar, gəldi. Əvvəl müəllim, yəqin ki, ölkə mediasını, mətbuatı izləyirsiniz. Bugün ölkədə mediada yayılan məlumatlara görə hər gün hansısa məmur, tibb işçisi, müəllimin həbs olunduğu və yaxud onların barəsində cinayət işi açılması ilə bağlı məlumatlar yayılır. Ancaq hökumət də korrupsiyaya, rüşvətə qarşı mübarizə aparıldığını qeyd edir. Bugün aparılan bu mübarizə sizcə yetəri qədərdir mi? Deyir, yetərincə deyil. Biz müstəqil respublikayıq. Gərək elə olsun ki, tamamilə şəffaflıq olsun, tamamilə. Məmurlar insanları qəbul eləmirlər, dərdlərini dinləmirlər. Ancaq və ancaq rüşvətlə. Rüşvət, uğurlu, korrupsiya baş alıb gedir. Bunu hamımız bilirik. O korrupsiyaya qarşı mübarizə məsələsi də elə belə gözdən pərdə açmaq, cəmaatı aldatmaqdır. Bu da cəmaatı aldatmaqdır. Aldadırıq. Nə qədər aldada biləcəklər bu insanlar? Bu mümkündürmü sona qədər aldatmaqla davam edələr? Xeyr, başınıza dönüm. Bunun axırı olmalıdır. Bilirsiniz, o internasional var, deyirdi, qalx, ey lənətlə damğalanan aclar və qullar dünyası, qəzəblə coşar damarda qan, istər azadlıq davası. Əzəl axır insanların qanında coşqunluq əmələ gəlməlidir. Heç vaxtı axıra qədər olmayıbdır. Hər bir imperiyanın, hər bir zülmün axırı azadlıqdır. İnşallah. Onu mən görməsəm də, siz cavanlar görəcək inşallah. Yəni, bu sosial partlayışı hiss edirsiniz sizin? Bəli, hiss edirəm. Bəli. Tez gec olmalıdır.
Əmvə müəllim, bu son vaxtlarda ən çox müzakirə olunan mövzular sırasında pensiyaya çatacaq insanların yaşının çox yüksək olması, 65 yaş olmasıdır ki, insanlar bundan çox narazılıq edirlər. Baxın, biz neft-qaz ölkəsində yaşayırıq. 65 yaş pensiya yaşının təyin edilməsi nə dərəcədə doğrudur? Doğru deyil, doğru deyil. Azərbaycanda orta yaş səviyyəsi 60 yaşdır. 60 yaş. Yaxşı, 65 yaşında pensiya çıxan adam nə qədər pensiya alacaq? Qoy 1 il alsın, 2 il alsın və salam, getməlidir. Özdə bu həyat şəraiti ilə, bu həyat şəraiti ilə o yaş səviyyəsi uyğun gəlmir. Çox pis şəraitdə yaşayır, çox pis şəraitdə. Bu şəraitin yaxın illər ərzində yaxşılaşacağını düşünürsünüzmü? Çünki hökumət son vaxtla bilirsiniz ki, Qarabağda bərpa quzuluq işləri aparılır. Adətən hökuməti təmsil edən insanlar bəyan edirlər ki, Qarabağa xərclənir dövlət büdcəsindən xeyli vəsait. Ona görə dövlətin, hökumətin problemləri var. Bu problemin həll ediləcəyi halda bundan sonra əhalinin güzəranının yaxşılaşacağına ümidiniz varmı? Əzizim, Qarabağ bizim ən böyük dərdimizdir. Xocalı ən böyük dərdimizdir, namusumuzdur, qeyrətimizdir. Ancaq insanlara qayğı, insanların yaşayış səviyyəsini yaxşılaşdırması ondan da üstündür. Müharibə olsun, nə olsun ki, müharibə qutardı, zəfər qələbəsini çaldıq. Bəs nə oldu? Bu əhalinin əksinə vəziyyəti yaxşılaşmaydı. Buna baxmayaraq, müharibə qutaran kimi bağlaşma baş alıb gedir. Bu maaşla, bu əmək haqqı ilə görün, bu bağlaşmanı bir-birinə uzlaşdırmaq olar, yoxsa yox? Təbii ki, olmaz. Təbii ki, çox çətindir insanlar üçün. Qarabağla bağlı söz açdınız Ənvər müəllim, zəfər qazandığımızı qeyd etdiniz. Bizim qələbəmizi tam qələbə hesab etmək olarmı? Bugünlərdə bilirsiniz ki, bir neçə gün öncə daha doğrusu 7 şəhid verdik. Bəli. Yenidən atəşkəs pozuldu xəbərləri eşitdik. Bu qələbəni tam qələbə hesab etmək olarmı? Bundan sonra gözləntiləriniz nədir? Mən sizə deyim ki, o 44 günlük müharibə dövründə mən də yumruğumu qaldırmışdım, dəmir yumruq deyirdim. Və bu qələbənin sona qədər gedəcəyinə inanırdım, çünki prezidentimiz deyirdi ki, bizi heç nə dayandıra bilməz. Amma ataların bir məsələ var, deyir, qananın da qulyam, qanmazın da qulyam, dad yarımçıq əlindən. Biz işimizi yarımçıq saxladıq. Bizim əsas nöqtəmiz Xocalı olmalıydı. Xocalıda bizə zülm eləyiblər, insanlarımızı qırıblar, qadınlarımıza toxunublar, namusumuza toxunublar. Xocalı bizim qeyrət yerimizdir. Birinci bayrağı Xocalıda taxmalıydı. Xankəndində taxmalıydı. Amma hanı? Zəfər yarımçıq zəfərdir. Mən bunlar heç şirə razılaşa bilmərəm. Bu yenə də mənim şəxsi fikrimdir. Bilirsiniz ki, həmin Xocalıda, səhv etməmsə, Rusiyanın sülh məramlılarının yerləşdiyi ərazidə Rusiyanın 10 görkəmli nümayəndəsinə büst qoyuldu, Rus əskərinin abidəsi qoyuldu, eyni zamanda bəli, kilsə inşa olundu. Bütün bunlar, deyirsiniz ki, Xocalıda bizim namusumuza təcavüz olunub. Bu halda bu baş verənlərə necə qiymət verirsiniz? Bu baş verənləri bizim qeyrətimizin tapdalanması hesab eləyirəm. Orada iki heykəl var. Biri də 11-ci Qızıl Orduya qoyulubdu. 11-ci Qızıl Ordunun da yanında bir dənə erməni Qız uşağı. Bu birisində də indiki əskərlərdən, Rus əskərlərindən, sülh məramlılardan qoyulubdur. Yenə də yanında bir dənə erməni qızı. Bu, əlbəttə bizim qeyrətimizin tapdalanmasıdır. Və hamımız da bunu bilirik. Hamımız da bilirik. Hətta mənə elə gəlir ki, yuxarıda oturanlar da hamısı bilirlər. Amma heç kəs səsini çıxartmaq istəmir. Azıq. Səsini qaldıranlar azdır. Amma çoxalacaq. İnşallah çoxalacaq. Çoxalanda qələb olacaq. Nə vaxt ki, millət səsini qaldırdı, onda
qələbə çalacaq. Qələbə ondadır. Yəqin ki, eşitdiniz, bu son təxribatdan sonra Ermənistan Azərbaycan arasında dövlət sərhədində Putin bildirmişdi ki, bölgədə sabitlik təmin etmək üçün əlavə Rusiya hərbi kontingentinə ehtiyac var. Bizə sülh maramların burada olmağı vətəndaşlarımız istəmədiyi halda yenidən Rus ordusunun Qarabağa daxil olmasına yaxud dövlət sərhədində olmasına necə baxırsınız? Rusun elə məqsədi oydu da, əvvəldən məqsədi oydu ki, biz, bəli, deyək ki, ay Rus, sənə ehtiyacımız var. Bilirsiniz, bəlkə də bu son zamanlar ki, 7 şəhid verdiyi, Allah şəhidlərimizə rəhmət eləsin, bəlkə də bu münaqişəni qatan elə Rusun özü idi ki, biz deyək ki, bəli, ehtiyacımız var, sən Allah, sən qal burada, daimi qal burada bizi qoru. Rus istəyir ki, erməni də, Azərbaycan da ondan asılı vəziyyətdə qalsın. Mənim fikrim budur. Çox sağ olun, təşəkkür edirəm Ənvər müəllim. Sağ olun, çox sağ olun. Dəvət etdiyiniz üçün təşəkkür edirəm.